Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Mən sizi yenidən Azərbaycanın cənubundan cənnət məkan olan Lənkərandan salamlayıram. Düzdür, Lənkəranın yayından xəbərdarıq düz il yarım əvvəl ilk efirimizi elə burada çəkmişdik. Ona görə də yayından xəbərdarıq. Qışı isə bir başqadır, elə mətbəxi kimi. Odur ki, biz başladıq. İlk olaraq işə Lənkəranı ilə gəzməklə başlayaq. Əminəm ki, mənimlə razılaşacaqsınız, çünki buranın mətbəxi qədər gəzməli, görməli yerlərdə zəngindir. Getdik. Hazırda isə mən 18-ci əsrə aid olan Dairəvi qalanın düz qarşısındayam. Dairəvi qala inşasına 1747-ci ildə başlanılıbdır Nadir Şahın sifarişi ilə ta ki 1786-cı ilə qədər müdafiə məqsədi ilə tikilibdir. Daha sonra isə həbsxana kimi fəaliyyət göstərirdi, yəni istifadəyə verilibdir. Onu da qeyd edeyim ki, məşhur siyasətçi Stalin bu həbsxanada olubdur. O, poçt qatarı qarəti zamanı həbs olunubdur. Bu qalanın görünür, yəni yenidən bərpaya ehtiyacı var. Onda qeyd edeyim ki, vaxtı ilə Dairəvi qalanın daxilində yeraltı keçid olubdur, hansı ki o mayaka kimi gedib çıxıbdır, amma təmir zamanı həmin keçid bağlanıbdır, indi oranı sizə göstərəcəm. Burada yeraltı keçid hazırda isə bağlıdır, görürsünüz, təmir zamanı bağlanıbdır. İsə biş-düş zamanı dəz tamaşaçılar, mən yenidən Cənub mətbəxinə üz tutmuşam. Hazırda isə yanımda Surxay bəydir. Hər vaxtınız xeyir olsun. Yaxın gəlin, qaçmayın məndən. Salam aleyküm, xoş gəlmişsiniz Cənub bölgəsinə. Təşəkkür edirəm. Bugün ləzzət macəra tamaşaçılar üçün, bizim üçün hansı yeməkləri pişirəcəksiniz, hansı ki pişirilməyib? Biz bugün sizin, bax, qaşqaldaq pişirəcəyik çörməkdə, dizədə. Sonra ördək pişirəcəyik, ördək plov altı. Ördək plov altı, sonra cücə, yəni dizədə pişirəcəyik, cücə-dizədə, sonra qara düyü pişirəcəyik, haşımı düyüsüdür, astara düyüsü, haşımı düyüsü. Bundan süzəcəyik, plov altı da eləyəcəyik, belə də süzəcəyik, sonra kükü pişirəcəyik. Belə başa düşüm ki, bugün bütün yeməklər saxsı qabda, yəni sizin, sizin ləhçənin dizədə, dizədə pişiriləcək. Onda birinci başlayırıq küküdən. Evet. Bu badımcandır, doğranılır kubik formasında, kartoşkadır, bir də soğan, hamısı kubik formasında doğranılır. Sonra qovrulur bu. Qovrulandan sonra üstünə ləməngi də qatılır, qozdan soğan ləməngisi. Qatılır, qovrulur, biraz soyuyandan sonra yumurta ilə qarışdırırıq, vuruyur duxovkaya. 15-20 dəqiqə hazır olur. Qovrandan sonra bax bura ləməngə qarışdırır ləməngə. Bu 10 dəqiqə soyuyacaq. Soyuyandan sonra
Bu uca yumurta ilə bir yerdə qarışdırılmalıdır. Deməli, soyunmadan yumurta əlavə edilmək olmaz. Yox, uca olacaq, o qayğanaq olacaq uca. Bu soyunandan sonra bunu yumurta ilə qarışdırırıq, buruyu tavaya təzdən, qoyuruq sobaya. Sobada 15-20 dəqiqə qalandan sonra əla bir kükə alınacaq oradan. Bircə qalır onun sonunda yemək. Yaxşı, nə deyirəm, onda bu yaxşıca soyusun. Soyuyana kimi bəlkə biz keçək ikinci yeməyə. İkinci yemə bizdə olacaq, bayaq dediniz qaşqaldaq. Qaşqaldağı necə hazırlayacağıq, nə fason hazırlayacağıq, nələr gedir, danışaq. Qaşqaldağı indi duzlayıb, istiyotlayıb, turşulayacaq. İndi ləvənçisi qoyulandan sonra bu qoyulur dizanın içinə. Buna biraz su əlavə edirik. Bücə başladı qaynamaya. Qaynayacaq, tam bişənə kimi bu qalacaq bu, tam bişənə kimi. Neçə dəqiqə, neçə saat? Bu qaşqaldağın pişməyi, qaşqaldağdır, ördəkdir bunların pişməyi saat yarım, 2 saat çəkir. Ola bilər 1 saat çəksin. Bizə oldu ikinci yemək, qaşqalda hazır olmuşu. Bir saat yarım, 2 saat hazır olacaq. Biz isə keçirik üçüncüyə. Üçüncü bizə toyuq çevirmə, nə deyirsiniz? Dizə toyuq. Birinci turşulanır. Turşulanır və qaşqaldaq kimi turşulanır, duzlanır, içinə ləvənci qoyulur və gedir. Yumurtanı sındırdı, qarışdırır, yaxşı-yaxşı. Yaxşı, salxalıyırıq. Bunda duzun istiyotunu vururuq. Biraz da turşu əlavə edirik. Yumurtaya turşu da əlavə edirik. O kükü daxil. Yəni, biraz turşu versin buna. Biraz əlavə edirik ki, dibi yanmasın, köksün. Bu cücə də getdi babın içinə. Bunu qoyuruq biraz, biraz peçin yanında, qırağda qoyuruq. Bir balaca bunun öz yağı çıxsın, sonra bunu vamdan qoyuruq yavaş-yavaş. Yəni, buna su əlavə olunmur, yox, buna su əlavə eləmirəm. Bu öz suyunda yavaş, bərə. Sonra biraz şit yağ tökürəm içində, o şit yağı da biraz qovururam, onu qızardım, çövürürəm o tərəflərə. O hazır ücə pişəcək, qıpqırmızı olur. Bizim oldu dördüncü yemeği, elə mi? Ördək çövürmə. Bəli. Bu da eyni qaydada əziz tamaşaçılar hazırlanacaq. Necə ki, qaşqaldaq, toyuq hazırlandı, eləcə də ördək hazırlanacaq. Birinci, bax, eləcə turşulanır. Bu plov altı olacaq, amma qaşqaldaq, toyuq kimi eyni qaydada hazırlanır, turşulanır, duzlanır, istiyotlanır. Amma deyəsən, ləvəngi əlavə olunur içinə. Olunacaq hamısı, ləvəngi də qoyulacaq. Götürüm içinə. Dizəyə əlavə elədi, yəni saxsı qaba əlavə elədi. İndi su əlavə elədi. Deməli, digər yemələrdən fərqli olaraq ördək çörməni falqalamaq lazımdır. Nəyə görə? Bu vamla qoysam, vamla pişməlidir, yavaş-yavaş, bəlkə pişməlidir. Yürü, üzücünü. Yalan nə deyim, mən görməmişdim valla bugünə kim ki, düyü əslində bunun içindən çıxır.
Düyünün çəltiyidir. Duzun əlavə edirik. Hətta duz belə dizə qabda saxlanılır. Yəni bildiyimiz saxsı qabda. Bizim kükürcə hazırdır. Üstü elə sulu qalır. Yox, yox, kəftir, yağın şeydir. İndi yatacaq. Kərə yağ olduğuna görə. Bələ, indi kəfi yatacaq. Ha, kəftir. Süzülmüş düyünü. Düyü artıq süzüldü. Bələ, bələ. Tökülük bu ördəyin üstünə. Onu da gedirim ki, ördəy artıq pişibdir. Bu da ərimiş kərə yağı əlavə edirik. Kərə yağını əlavə edirik. Az edirik. Qoyuruq bunu dama. Qaşqaldağımız da hazır, cücə də hazır. İndi bir dənə plov süzəcəyəm, qara düyü süzəcəyəm. Bu da ağ düyü də var da. Bir az haşımı qatmışam bunu, bunun iyi gəlsin. Ağ düyü orada pişir, qara düyü orada pişir. Son yeməklərimizdir, eləmi? Bu da hazır. İndi bunu qoyduq dama. 15 dəqiqə dam atandan sonra bunu da götürəcək, bu da hazır olacaq. Cənub mətbəxinə xas bir neçə yeməklər hazırladıq. Surxay bəy və Ceyhun bəy, təşəkkürümü bildirirəm, çox sağ olun. Deməli, nələr hazırlandı bugün burada? Ördək. Siz yeməklər hamısını... Astara düyüsündən, Astara çayın düyüsündən, biz Haşimi düyüsündən hazırladı. Ördək polovaltı, yəni çəkə bilərsiniz polovaltı, doğradım onu hazır. Sonra cücə hazırladı çölməkdən, onu çıxartmışam çölməkdən. Cücə çölməsi. Sonra qaşqalda hazırladı, onu da çölməkdə, çölməkdə gətirmədi. Sonra plov, haşimi düyüsü. Haşimi düyüsündən plov. Ağ düyü də hazırladı, qara düyü də. Bir də kükü, bir də qovurma kükü hazırladı. Yəni, yiduz baxdınız, niyək ki, yumuşaq. Çox dadlıdır, həqiqətən. Çox sağ olun. Sağ ol. Təşəkkür edirəm. Bircə qaldı yemək dadlarına baxmaq. Hər kəsə xoş olsun. Siz tamaşaçılar görürsünüz burada da, burada hətta çay da fərqli verirlər. Saxsı qab deyim də mən buna. Siz necə deyirdiniz? Dizə. Dizə qabı hələ də öyrənəmədim. Dizə stəkanlarda bax beləcə verirlər. Yəni, bildiyimiz armudu stəkan deyil, şişə stəkanlar deyil, astara çaydır. Düşünün, təbii çay və belə bir qabda sizcə çayın dadı necə olur? Əla. Bunun dadına baxmaq istəyirəm. Qoxu içə də möhtəşəmdir. İndi qaldı. Bura vaxtı ilə xan evi olubdur, Mir Əhməd xanın evi olubdur və bu evi
1747-68-ci illərdə müharibələr olub. Onlardan bizə yadigar qalan onlardır. Qalanın, bilirsiniz, aşağıda var qalanın təsviri. Bu 3-2 qala yox, Lənkəran qalasını tam da deyirəm. Aşağıda Lənkəran qalasının təsviri var. Hazırda isə mən 2-ci Dünya Müharibəsinin iştirakçısı Sovet İttifaqı qəhrəmanı general Həzi Aslanovun ev muzeyinin qarşısındayam. Daxil olaq içəri, daha yaxından sizə tanış edəcəm. Bu isə innab ağacıdır. Deməli, Həzi Aslanov bu ağacı 1918-ci ildə öz əkib. İndi isə biz keçirik Biş düşə. Xatirə xanımın qonağıyıq Lənkəranda. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Xoş gördük. Bizim xan Lənkərana. Bugün ləziz macera tamaşaçıları üçün cənub mətbəxinə xas hansı yeməkləri bişirəcəksiniz? Qərar aldım ki, sizin üçün bizim həm qış yeməyimiz olan Orana Pulov hazırlayım. Bu ərəfələr yerindədir. Çünki dünən bizdə, bizim bölgədə, cənub bölgəsində bizim Çilə bayramı qeyd olundu, qışın girməsi bayramı qeyd olundu. Biz o bayramda özəlliklə süfrəyə bizim qarpız gətiririk və əgər olmazsa, normalda qarpız bu vaxtla biraz dadsızlaşır. Balqabağın yeri çox görünür burada, yəni ondan və onun hazırlığına yeməklərdən, şirniyyatlardan istifadə edir. Sizin də gəlişiniz elə Çilə bayramı ərəfəsində düşün. Çilə bayramı ancaq bu zonadadır, cənub zonasındadır. Deməli, qədimdən qışı üç hissəyə bölərdilər. Böyük çillə, kiçik çillə və bir də bozay. Bozayın özündə üç dənə adı var. Çilə beçələr, bozay, bir də ki, çərşənbələr. Ayın 20-sindən başlayır və 40 gün davam edir. Fevralın 1-2 ərəfəsində bitir. Sonra kiçik çillə gəlir. Baxmayaraq ki, ömrü qısadır, adı da kiçikdir, amma yaman fəsadı olur kiçik çillə. Böyük çilləyə yerin təfir verəndə deyir ki, bəs gedib gəlinlərin barmağın un çuvalında donduracaq. Kiçik çillənin ömrü 20 gün olur, ondan sonra artıq torpağa oğru buğ gəlir. Yəni, gizlincə Noruz gildi, o ərəfədə açıraq. Sonra biz çilə beçələr qeyd edirik, hər həftənin ikinci günü bir çərşənbəni qeyd edirik və artıq sağ-salamatlıqla gəlib Noruza çatırıq inşallah. Yəmiş ki, balıq da bişirəcəm siz üçün, bizim bölgənin olmazsa olmazı olan balığımız var. Biz ziyad deyirik, indi deyəcəm bizim tamaşaçılar biləcəklər, amma ədəbiyyatda adı kütümdür onun. Ondan sizin üçün yemək hazırlayacam, tava yemək hazırlayacam və də şirniyyatımız olacaq. Şirniyyat da özəl şirniyyatdır, bizlər ona bişi deyirik. Amma kulinar ədəbiyyatında adı fəsəli gedir. Mən maraqlandım, fəsəli ilə bişinin bir qədər fərqi var bizim bişirdiyimiz bişinin. O bişinin özəlliyi nədir? Bizdə hər gəlin köçən qız üçün, gəlin köçəcəyi axşam ondan hazırlanır. Xərcin oğlan evi gətirir, amma qız evi onu hazırlayır. Bir çubun vedrə dolusu, bir qazan dolusu oğlan evinə aparılır onunla.
alanda da bana fikir verir ki, şirin olsun. Bəs onu necə seçmək olur o şirin? O da bir özəlliyi vardır. O şirin olanda üstü elə bil ki, tərləmiş olur. Elə bir üstündə qəribə bir zat olur. Sonra kəsəndən sonra üzündə damcılar yaranır. Bax, o da şirinliyinin əlamətidir. Şirin olmağı yaxşıdır, çünki biz bu hazırlayacağımız oranı plov şirin yeməkdir, şirini qatırıq. Südlə pişir. Südlə pişir. Südlə pişir. Südlə pişir. Hə, siz südlə pişirsən. Mən başqa yerdə görmüşəm onu soğanla da pişirin. Çox qəşəng olur. Bişirdim balıq olmadı, heç bunu bişirmiş hesab olunmur. Yanında mütləq bunu mütləq quru və ya şor balıq olmalıdır. Duza qoyulmuş balıq. Gördüyünüz kimi təmizləndi və kub formasında Xatirə xanım doğruyur. Deməli, sizdə boranı plov iki cür olur da. Həm su ilə pişirilir, həm südlə pişirilir. Süzmə olur, dedi, bir də daşma olur. Süzmə, daşma. Daşma südlə olur, süzmə su ilə olur. Amma xanım bugün bizim acığımıza südlə eləyəcək, daşma eləyəcək. Yox, süzmə eləyəcəm, amma indi onu biraz ikisini qatıb, ikisini birdən sintez eləyəcəm də bir şey eləyəcək. Yaxşı, nə deyil. Doğradıq, bu bizim bal qabağımız, bu bizim islanmış düyümüz. İndi biz bunları, düyünü qaynamış suyumuz orada qaynayır, tökəcəyik. Biraz qaynanırsa süzəcəyik, sonra bal qabağına. İndi yəqin ki, bizim yerli xanımlar buna baxacaqlar, irad tutmasınlar. Yəni, izah elədiyim kimi, daşma və süzmə növü var boranı plovun. Biz bugün süzmə növünü sizə təqdim edəyik. Suyumuzu yenə duzlayaq. Doğradığımız bal qabağı işəcə yuyuruq. Demək, düyü qaynayır, biz düyünü yoxluyuruq, belə əlimizdə yoxluyuruq. Yəni, artıq əlimizdə bişib də sınmaq dərəcəsi artıq yumşalıb bir qədər. Ondan sonra biz doğradığımız bal qabağı bura əlavə edirik. İndi burada biraz, 2 dəqiqə qalandan sonra biz bunu süzəcəyik. Sonra dəmə qoyacaq. Getdik bunu süzməyə. Bismillah. Düyü artıq süzüldü. İndi keçirik əsas məsələyə, sonuncunu. Qazana yığmaq və dəmə qoymaq mərhələsində keçirik. Qazanın dibini örtəcək qədər tökülür. Belə haradasa 2 barmaq hündürlüyündə. Yəni burada iş mərhələ-mərhələ aparılır. Bildiyim qədərilə qat-qat olacaq da. Qat-qat. İndi mən belə edirəm, amma ola bilər ki, hamısını birdən yığandan sonra üzərindən şəkər tozunu, südü və yağı gəzdirə. Yəni, hər iki yəni, formada olar. O qalıb o xanımların özünün seçiminə, özünün əlinin necə öyrəşməsinə. Belə. Sarı kök tökürük. Biz bax, beləcənə. Sonra yenə bu əlavə edirik. Biz dediyək, bu yemək şirin yeməkdir. Ona görə də şəkər tozu əlavə edirik. Sonra yağlayırıq. Bu mərhələdən sonra biz bunu üzərinə süd əlavə edirik. Demək, yarı stəkan. Nə qədər dəmdə qalacaq, Xatirə xanım? Bu prebizi təqribən 45 dəqiqə olmalıdır. Bir sadəyə. 45 dəqiqə, 45 dəqiqə. Ölçmüşəm bir dəqiqə. Tənbəli ilə mi ölçmüşəm, 45 dəqiqə dəmdə qalmalıdır. O vaxta kimi biz ikinci yeməyimizi eləyərik. Biz balıq da pişirəcəyik. Balıq. Biz keçirik ikinci yeməyə.
Boranı plovu hazır elədik, qoymuşuq dəmə, yaxşıca 45 dəqiqə dəmlənəcək. Biz ona kimi də keçirik ikinci yeməyə, ikinci yemək olacaq balıq oburu. Yəni dilimlənmiş qışda. Bu zonaya gəldin ancaq balıq, plov, ləvəngi və salam. Şanlı qızlara bizdə çilədə bundan gedir, keçən çilədə. Hə, Lənkəranda ilk çəkilişdə olanda demişdi, nişanlı qızlara demək balığın ağzına həmin o nişan üzüyü qoyulur. Yox, təkcə üzüyü, nişan üzüyü yox, indi qaynana nə versə, Allah bərəkət versin. Hə, amma mənə orada birinci çəkilişdə olanda xanım demişdi ki, nişan üzüyü balığın ağzına belə yerləşdirilir və elə aparılır qız evinə. Hə, təkcə ümumiyyətlə bir qızıl aparılır həmən gün qıza, ya çilədə, ya xonca aparırlar da nişanlı qızlara. Hı. Çilə xoncası deyirlər ona. Qış geyimləri qoyurlar, bir dənə qızıl qoyurlar. O qızılı həmən balığın bu kütöv qoyurlar da bu ağzına belə yerləşdirirlər. Bilmiyorum, başqa belə qafrasına yerləşdirirlər. Balığın ağzında hədiyə gəlir. Maraqlıdır ya. Hı. Şimdi balığı duz, istiot və sumaq qarışığı ilə biraz gözlədək ki, dad götürsün. Bunu başını da biraz adı eləyək. Başı xüsusi dadda olur. Xüsusi. Xüsusi. Ooo. Baş. Belə. İfadəsi biraz biz çıxırıq. Xüsusi baş yiyənlər var bizdə. Balıq başı yiyənlər. İndi isə biz keçirik, demək plovun qarnirini beləliyə hazırlayırıq. Duzlu balıqdır. Quru balıq. Hissə verilmiş balıq. Bunu da iki cür edirlər. Suda da qaynatmaq olur. Yağı da qızartmaq olur. Biz bugün onu yağda qızardacaq. Hissə verilmiş balıq beləcə doğranırlar. Əslində iki yerə də bölmək olar. Olar, indi biz biləcək. Belə də bölmək. Quyruğunu da kəsin. Doğrayıb yuduğumuz balıq tikələrini, bayaq hissə verilmiş quru balığımızı yığdıq tavaya. Üzərinə bir az su tökürük, bir azacıq, sonra yağ əlavə edirik və yağda qızardırıq. Yağda təbii ki, verilişimizin baş sponsoru olan kərə ləzzətli möcüzə yağlarından istifadə eləyəcəyik. Marketlərdə, supermarketlərdə, yəni hər bir yerdə rahatlıqla əldə eləyə bilərsiniz. Həm sərfəlidir, həm də sağlamlıq baxımından da çox xeyirlidir bu yağlardan. Yəni mən məsləhət görürəm şəxsən, çünki bizdə istifadə olunur. Biz də çox istifadə eləyirik. Necə, razısınız? Çox yeməli, bəli, çox istifadə eləyirik. Bunu kərə tipli o başqa dolanlardan istifadə edirik, belə durusundan da istifadə edirik. Necə, razısınız? Razıyıq, yaxşıdır. Yeməkləriniz daha ləzzətli, daha gözəl, daha ətirli olmasını istəyirsinizsə, kərə ləzzətli möcüzə yağlar. Bəli, bəli. Kərə ləzzətli möcüzə yağlarından istifadə edə bilərsiniz. Biz indi bu balığı qızardanda hansına istifadə edəcəyik? Qarğıdalı yoxsa günə baxan? Qarğıdalı olsun. Qarğıdalıdan istifadə edəcəyik. Biz indi balığı qızardırıq. Ovun balıq? Obur. Obur balıq. Obur balığı qızardırıq. Öncədən tavanı möhkəm qızdırdıq. Yağı tökdük. Balığımız da orada qızarır. Xatirə xanım isə keçdi şirniyyata, bişir şirniyyatı. Xəmir olaraq içinin malzəmələri demək olar ki, eynidir. İki yumurta vurmuşu buna, 300 qrama qədər yağ, sonra bəzi adam simitan vurur, bəziləri süd vurur. Bu biraz kövrək olmalıdır. O yüzdən simitan bunu yumşaqlığa xidmət elədiyi üçün mən simitan vurmuram, süd vururam, süd kövrək eləməyə kömək eləyir. Və apardığı qədər də un. Təbii ki, duz və maya da öz yerində. Acımağa qoyuruq, gələndən sonra biz bunu bax belə kündələr tuturuq. Kündələri Xatirə xanım bir-bir yayır artıq. Xatirə xanım, deyirəm, boş qalmayaq da, yaya-yaya bir dənə şeirinizdən bəlkə bir bənd, heç olmasa. Bir bənd? Bir bənd az olardı, deyirəm, samısın deyim də. Deyirsən ki, necə sevim, ay gülüm. Köz ocağı sevən kimi sev məni. Arışanı, çiçək suyu, şeh otu,
Duman dağı sevən kimi sev məni. Sevdim səni baxça barı sevən tək, düz ilqarı etibarı sevən tək, şair sözü tarzən tarı sevən tək, bağban bağı sevən kimi sev məni. Sən bir dəniz, mənsə körpə qağayı, qoyma keçə ömrüm günüm havayı, bən öşələr kol dibini, sel çayı, od çırağı sevən kimi sev məni. Düz olarsa sevən kəsin əməli, möhkəm olar o sevginin təməli. Baxış, gözü, dodaq üzü, əl-əli, tel darağı sevən kimi sev məni. Heç olmadım var dövlətin düşkünü, ürəyimdə əzizlədim eşqini, bir şaxtalı, qasırğalı qış günü, qar torpağı sevən kimi sev məni. Bitmədim imtihanım, sınağım, incitməyin, küstürməyin, qınağım, bir sevdalıq qonağınam, qonağım, sev, qonağı sevən kimi sev məni. Yəni, öz şiirinizdir, eləmi? Və burada nə görürsünüz, sam sözünü? Sonra bunları bir-bir bura sərib yağlayacaq. Qat-qat. Yağlayacaq, ikincini sərəcək və s. Hamısı yağlayandan sonra bunları... Yəni, bildiyimiz fəsəli sadrırsınız, sizdə bişə adlanır. Hə, bizdə bişə adlanır. Bişə adlanır. Başlayalım. Bişə adlanır. İndi bunları biz yağlayacaq. Kərə yağ, ərimiş kərə yağ olur. Ərimiş kərə yağ. Keçirik bunu kəsmə və qatlama prosesinə ki, çox diqqət tələb eləyən bir işdir. Biraz qalın olsa bunun içi bişmir. Kəsdik bunları, bax gördünüz, paralel olaraq hamısını. Sonra bunu ortada biraz boşluq saxlamaq şərti ilə ki, əlimizlə çünki bunu yasladacaq, orta xəmir olmasın deyə bunu, bax beləcə. Bu şəkildə qatlayırıq. Bəzi yerdə qatlama da deyilir. Xatirə xanım bugün bizə iki cür yemək və bir şirniyyat hazırladı. Təbii ki, xanımların köməkliyi ilə. Hazırda iki yemək dadına baxacaq. O bir şey isə çay süfrəsində dadına baxacaq. Xatirə xanım, çox sağ olun. Əziyyət verdik bugün sizə. Xoşdur. Bizim bölgə qonaqpərvərliyi ilə xüsusi fərqlənən bölgədir. Qonağın ruzusunu Allah Taala özündən qabaq yetirir. Belə bir deyim var və biz də ona əsaslanıb elə bu cür tutduğumuz kimi də gedirik. Təşəkkür. Nigar xanım, çox sağ olun. Siz də əziyyət çəkdiniz, kömək elədiniz. Hə, çox kömək oldu. Siz də xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Yəni, qapımız həmişə sizin üzünüzə açıqdır. Yəni, nə vaxt istədiniz qonağımız ola bilərsiniz. Yeməyə başlamamışdan öncə demək istəyirəm ki, burada armud görürəm, bu nədir? Gavalı. Ərik gavalı, bunlar nədir? Bunlar bildiyiniz armud gavalıdır, bu da göyəmdir. Bayaq gələdim ki, bu obur balıq göyəm sizə. Turşusu deyil, bunlar giləmərzə ilə qoy. Şəkər tozu, giləmərzə və duz qarışıq. O bir otdur, bax, burada var, göstərim. Bizim bölgəyə xas olan bir otda spesifik ətri var. Bu otun köməkli ilə şoraba xüsusi dad alır. Bunu marinad eləyirik qışda, soyuq havalarda yeməklərin yanında. Noruz bayramına kimi bizim yolumuzu görür bu. Sonra çox tadlı bir şeydir. Qarnirdir, yəni bu da bir qarnirdir. Yəni ürək basmaq üçün, yəni yağlı yeməkdən sonra. Mənə armuddur. Bayraqdır, bu armuddur, bu almadır, bu göyəmdir. Bütün meyvələrdən olur. İstənilən meyvədən şoraba tutmaq olur. Bunun tadı əllə yeyilməyində. Mən əllə yeyəcəm bunu, bax deyilə. Əslində, əllə yeyilməlidir plov. Həmişə Farid də onu deyir. Həmişə də plovu əllə yeyir. Əlin özündə bioenerji var. O da xüsusda dadı bilir. Qaşıq, məsələn, metal o enerjini öldürə bilər. Əslində,
tamaşaçılar yeməklərimizi yedi. Ha, maşallah, hamısı da bir-birindən dadlı, ləzzətli idi. İndi isə keçdik şirniyyatımıza. Düzü bayaqdan fəsəli-fəsəli deyirəm, amma bu fəsəldən çox qatlama yoxşuyur. Yəni bizim bildiyimiz qatlamadır. Sizdə bu bişə adlanır. Və ancaq özəl günlərdə, yəni toy günü, elə mi? Novruz bayramının olmazsa olmaz şirniyyatlarındandır. Bir də ki, yox, belə yenə kim istəsə bişirə bilər şirniyyatı. Yəni vacib olan yeridir Novruz bayramında. Bir də qızlar gəlin köçəndə, qız evində bunu bişirib, qızlar bir yerdə yola salırlar ər evinə. Bölgəsində bu bişə adlanır. Bişi bişməlidir. Yəni hər kəsin gözü olur ki, qonşuda bu gün qız gəlin köçüb. Bişi bişirir. Gözəl Şairə xanım. Yəni gözəl bir şeir istəyəcəm. Həsrətini bölüşürəm qələmlə. Neçə vaxtı səndən xəbər ətər yox. Ay dolanır, ömür ötür beləcə. Həsrətini bölüşürəm qələmlə. Səndən yazır, sətir-sətir beləcə. Oxuyanlar soruşurlar kimdir bu? Heyran qalıb bu sevdanın gücünə. Kör ki deyil, görür hər kəs qoymuşam ürəyimi qələmin ucuna. Macal tapıb boşaldıram qəlbimi, etirafım misralara bükülür. Sənə çatmır ürəyimin fəryadı, qələmimdən dəftərimə tökülür. Ürəyində o əvvəlki sevginin izi bəlkə qalmış ola, baxasan, peşman olub xatirələr qayda, məni xəbər almış ola, baxasan. Yoxdur ömrün etibarı, bilirsən, yarı yolda qoyar məni gün gələr, bax o zaman o incidib qırdığın ürək susar, qələm də ki dincələr. Həsrətini bölüşürəm qələmlə, səndən yazır sətir-sətir beləcə. Gör nə vaxtı səndən xəbər ətər yox, ayda, gündə gəlib keçir beləcə. Bu ruhsal dəqiqələr davam edir, əz tamaşaçılar. Amma özümüzə gəlməliyik. Bayaq ki, burun qolu verdiyin nə gözəldədirsə. Çox qəşəng. Təşəkkür edirəm, çox sağ olun. İndi isə bu şeirdən sonra bu bişə qəşəng gedəcək. Bişi. Bişi. Hələ də bunun adını əzbərləyəmədim. Bişi. Cənub bölgəsinin bişi. Yəni bizim bildiyimiz qatlama. Dadaqdan da bunu deyək. Bunu deyək, bayaq unutdum deməyə. Bunu biz yağda qızardandan sonra üzərinə şəkər tozu və darçınla qarını veririk. Əziz macəranın cənub səfəri yekunlaşmır, amma Lənkəran səfəri elə burdaca yekunlaşır. Cümlənin əvvəlində nə demək istədiyim isə növbəti efirdə biləcəksiniz. Bugün isə bizdən bu qədər. Görüşərik. Hələlik.